Sivastopol'da hava hücumu xəbərdarlığı elan edilib. Bu barədə regionun rəhbəri Mikhail Razarjayev bildirib. Hava hücumu təhlükəsi ilə bağlı Kırım körpüsündə nəqliyyatın hərəkəti dayandırılıb. Niderland Ukraynaya tədarük edilən F-16 qırıcılarından Rusiya ərazisindəki hərbi obyektlərə zərbə endirməyə icazə verib. Ukrayna mətbuatının məlumatına görə bunu Niderlandın müdafiə naziri Ruben Brekelmans deyib. Biz hər zaman Ukraynanın beynəlxalq hüquqa riayət etməli olduğunu demişik. Beynəlxalq hüquq prinsiplərində zəruri hallarda aviya zərbələrinin indirilməsi məsələsində məsafə faktoru nəzərə alınmayıb. Biz Ukraynaya F-16 qırıcılarından özünü müdafiə məqsədi ilə istifadə etməyə, Rusiya ərazisindəki aerodromlara zərbələr indirməyə icazə verir deyə o sözlərini əlavə edib.